Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Alemlerin Rabbi olan Allah'a hamdolsun. Onun sonuncu Peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine ve kıyamet gününe dek onun ardınca güzel şekilde gedenlere Allah'ın salamı olsun. Kardeşlerim, bugün kardeşlerimle oxuyub qardaşlarıma çatdırmaq istədiyim Muhammed sallallahu aleyhi ve sellemin böyük, əzəmətli bir hədisi var. Hansı ki bu hədis öz içərisində böyük mənalar daşıyır. Hansı ki bu hədisin içərisində geniş və böyük faydalar var. İnsan yaşadığı müddətcə bu hədisdən faydaları götürməli, istifadə eləməli, baxmalı və həyatına tətbiq eləməlidir. Necə ki, digər hədislər də, çünki Allahın Rəsulu Muhammed sallallahu aleyhi ve sellem bizim üçün ən gözəl bir nümunədir. Ən gözəl bir nümunədir. Allahın kitabını Muhammed sallallahu aleyhi ve sellem öz hədisləri ilə bizə şərh edib, izah edib, öyrədib. Allah Azza ve Celle'ye hansı bir şekilde doğru ve düzgün ibadet edeceğimizi bize başa salıb. Allah'a yakınlaştıran bütün emelleri bize öğretti. Allah'tan uzaklaştıracak bütün emelleri bize qeyd edib, öğretti. Ve bu onun içindir ki, insanlar Allah Azza ve Celle'ye doğru düzgün ibadet etsinler. Hakkıyla Allah Azze ve Celle'nin ibadetin hakkını versinler. Allah necə istəyibsə o şekilde Allah'a yakınlaşsınlar. Bu hadisimiz okuyacağımız ve hemçinin içerisinde olan faydaları götüreceğimiz hadis Ebu Hureyre radiyallahu anhunun Muhammed sallallahu aleyhi ve sellem'den rivayet ettiği hadisdir. Ebu Hureyre radiyallahu anhu deyir ki, Muhammed sallallahu aleyhi ve sellem buyurdu ki, beşikdə üç uşaqdan başqası danışmayıb. Doğulduqdan sonra beşikdə ikən körpə vaxtında üç uşaq danışıb. Onlardan biri Məryəm oğlu İsa'dır aleyhisselam. Peygamberimiz Allah'ın göndermiş olduğu elçisi ve Müslümanların da iman ettiği ve onun Allah'ın Resulü olduğuna şehadet ettiği, Allah'ın oğlu olmadığına da şehadet ettiği, yalnız Resulü olduğuna, yalnız Allah'ın kulu olduğuna şehadet ettiği İsa aleyhisselam'dır. Meryem oğlu İsa'dır. Ve hemçinin kardeşlerim Cüreyc adlı bir rahibin hadisesinde olan körfə. Sonra Muhammed sallallahu aleyhi ve sellem Cüreyc'in kim olduğunu bize beğenliyor. Cüreyc kimdi? Allah Resulü buyurur ki Cüreyc çok ibadet eden öz gövmünün çok ibadet eden bir abidi idi. Ve o özü için ibadet etmek için bir yer dikir. Orada Allah Azze ve Celle'ye ibadet edilir. Bir gün o namaz kıldığı zaman onun anası gelir. Ve Cüreyc'i çağırır. Cüreyc namazın içerisinde dua ederek deyir ki, ya Rabbi, anamın çağırışına mı cevap verim, yoxsa namazımda devam edim? Namaz kılım mı, devam edeyim mi, yoxsa anamın çağırışına mı gedim? Sonra namazda kalmağı daha üstün tutur. Anası çıxıb gedir. Sabahsı gün anası yenə də gələrək onu çağırır. Ve Cüreyc abid olur, çox ibadət eləyən olur.
hər vaxtı, zamanı ibadətdə keçən bir qul olur. Yenə də namazda olur. Anası yenə də onu çağırır. Və Cüreyc yenə deyir ki, ya Rabbi, namazım mı, yoxsa anam mı? Namazda mı qalım, yoxsa anamın çağırışına cavab mı verim? Sonra yenə də namazda qalmağı üstün tutur. Namazda qalmağı, ibadətdə olmağı üstün tutur. Anası yenə gedir və sabahsı gün yenə gəlir. Üçüncü gün, üç gün ardıcıl olaraq gəlir və Cüreyc yenə də namazda olur. Yenə anası çağırdıqda eyni bundan əvvəlki olanlar kimi namazını davam edir. Anası üçüncü gün Cüreyci çağırıb Cüreyc ona cavab vermədiyi üçün öz övladına bəddua edir. Deyir ki, Allahım, pis zinakar qadınlar onun üzünə baxmadıqca, ona tənə etmədikcə, onu öldürmə. Oğlu üçün bəddua edir. Sonra Muhammed sallallahu aleyhi ve sellem hədisə davam edərək deyir ki, Bəni İsrail, onlar Cüreyc haqqında olduqları bir məclisdə söhbət edirlər. Onun ibadəti haqqında, necə gözəl bir insan olması haqqında deyirlər, belə bir kişi var Cüreyc adında. Özü üçün bir yer tikib girib ora, gecə və gündüz Allaha ibadət edir. Həmin bu söhbət olunan yerdə zinakar bir qadın da olur. Zinakar bir qadın da olur. Hansı ki, insanlar onun gözəlliyini məsəl çəkirdilər. Yəni, bir gözəl haqqında, gözəllik haqqında danışmaq istədikdə deyirdilər ki, filan kəs, filan qadın kimi. Yəni, o qədər gözəl idi ki, onun gözəlliyi məsəl olaraq çəkilirdi. Onun gözəlliyi məsəl olaraq çəkilirdi. Həmin qadın deyir ki, əgər istəyirsinizsə, bu çox ibadət edir dediyiz Cüreyci gedib mən alladaram. Onu yoldan çıxardaram. Və onlar buna razılaşırlar. Onlar neynirlər? Buna razılaşırlar. Həmin qadın Cüreycin yanına gedir. Özünü ona təklif edir. Lakin Cüreyc həmin qadına bir göz qırpımı olsun belə baxmır, ona tərəf et çevrilmir belə. Lakin, qardaşlarım, şeytanın işi, oyunu insanlara böyükdür. Hiləsi böyükdür. Bəzən, qardaşlarım, bir müsəlmanın, xüsusən də gözəl ibadət edən birini, elm tələbəsini, alimləri, insanların gözü götürmədiyi zaman, neynirlər? Onlar haqqında yalan şayələr uydururlar. Birinci istəyirlər, onları azdırsınlar, özləri kimi etsinlər. Olduqları yerə ya dəvət edəcəklər. Bir dəfədən heç nə olmaz, sən də gəl, deyəcəklər. Haram məclislərinə, haram toylarına, batil bayramlarına istəyəcəklər ilk öncə səni dəvət eləsinlər. Və çalışacaqlar orada olan, burada neynə məstədilər? Cüreycə gözəl bir qadınla allatmaq istədilər. Yəni, bu o deməkdir ki, ola bilsin ki, burada qadın gəlir. Ola bilsin ki, başqa yerdə bir kəslərə başqa dünyanın gözəl fitnələri gəlsin. İnsanları aldatmaq üçün, yoldan çıxartmaq üçün. Çünki, qardaşlarım, şeytan yatmaz, uyumaz. İnsanları aldatmaq üçün çıxdığı bu yoldan usanmaz, yorulmaz. Öz batilində gedər. Sonra hilələr işlədərlər. Salihlərə, elm tələbələrinə, alimlərə, dəvətçilərə, haqq yolunda olanlara istəyirlər ki, şər atsınlar, böhtan atsınlar.
haqlarında yüz cür söhbət uydursunlar. Ta ki nədir? Yəni özü salih ola bilmir. Doğru yolda ola bilmir. Allahın elmini ala bilmir. İnsanları dəvət eləyə bilmir. Haqqa yönəldə bilmir. Və istəyir ki, insanlar ondan əl çəksinlər. Onu gözdən salmaqla. Və bilmir ki, vallahi, Allah Azza və Cəllə onları müdafiə eləyəcək. Yetər ki, sən öz əməlində sadiq ol, Allah səni mütləq müdafiə eləyəcək. Bu, Allahın vədidir. Allah Azza və Cəllə Quran-Kərimdə vəd verir. İnnallaha, şübhəsiz ki, Allah mütləqdir ki, yudafi'u anillezine amenu. İman edənləri mütləq müdafiə eləyəcək, qoruyacaq onları. Xüsusən də dəvət əhlini, xüsusən də elm əhlini, alimləri. Çünki, qardaşlarım, günəşə tüpürülməz. Günəşə palçıq atılmaz, daş atılmaz. Günəşə tüpürənin məsəli öz üzünə tüpürənin məsəli kimidir. Çünki adam başını qaldırıb göyə tüpürəndə o tüpürcək onun özünə qayıdacaq. Lakin çalışmaq lazımdır. Sən alimlərə, elm əhlinə, ibadət əhlinə, haqq əhlinə dil uzatmayasan. Çünki qardaşım, sən və xüsusən də həmin insanlar sən bilmirsən, Allahın vəlisi ola bilər, övliyası ola bilər. Allah sənə müharibə elən eləyər. Sən qurtula bilmərsən bu davadan. Bu hərbdən sən qurtula bilmərsən. Qudsi hədisdə Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Allah azze ve celle deyir, mən ədəli valiyyən. Kim mənim bir dostuma düşmənçilik edərsə, səncə qardaşlarım, haqqı yayandan, tövhidə çağırandan, sünnəni tətbiq edib insanlara çatdırandan, Allah üçün yola çıxandan daha vəlisi varmı? Əgər ixlaslı olarsa, təbii ki, biz hər yolda olana demirik ki, bu övliyadır. Lakin haqq üzərində olan, kim mənim dostuma düşmənçilik edərsə, fəqad əzəntuhu bil harb, mən ona müharibə elan eləyərəm, deyir Allah Azza və Cəllə. Bir nəfər desin ki, mən o müharibədə qalib ola bilərəm. Ola bilər bu müharibədə qalib? Döyüş olmadan bəllidir qalibiyyət kimindir. Qalibiyyət yalnız Allahındır. Yalnız Allaha məxsusdur. Bu döyüşə girməyi düşünmək belə məğlubiyyətdir. Haqq əhlinə, tövhid əhlinə, sələfilərə qarşı gəlmək bu əvvəlcədən uduzulmuş bir döyüşdür. Haqqa kimsə qalib gələ bilməz. Onun üçün bu qadın da nə inir? Hiləş dedirlər. Çünki bunlar oturublar batil əhli ilə. Təsəvvür elə adamın ibadətindən danışırlar. Sən necə də bir pis qövün və dəstəsən? Oturub deyirlər ki, Cüreyd çox gözəl ibadət edəndir və yanına onu azdırmaq üçün qadın göndərirlər ki, bunlar kim olsun, subhanallah. Birinə içki təklif edirlər, birinə toyda oynamağı təklif edirlər, cavan oğlansan deyirlər. Bu balağın nədir? Yəni, özü elədiyindən utanmır. Sənin haqq üzərində olduğundan səni utanmağa dəvət edir. Utanmırsan, deyir. Mən fəxirdən yaşayıram, şərəfdir mənim üçün. Üzümdə gəzdirdiyim saqqalım da, qısaltdığım balağım da, yerə qoyduğum başım da fəxirdir. Sən utanmırsan, sən utanmalısan. Allahın bir çağırışına cavab vermirsən. Əzanlarda, çağırışlarda Allahın nidatısına cavab vermirsən. İçkilərdən yerə düşən başından utanmırsan. Allahın sənə vermiş olduğu nemətlərə sonra qusub ona bulaşmaqdan utanmırsan. Yerdə, axırda uzanıb palçığa bulaşmaqdan utanmırsan. Vallahi sən utanmalısan, mən yox.
Allah Azze ve Celle bu dini mənə, mən utanım deyə verməyib. Mən izzətli olum deyə verib. Üstün olum deyə verib. Digərlərindən daha gözəl bir şəkildə seçilim deyə verib. Və bunlar nə edirlər, qardaşlar? Qadın gedir bir çobanla zina eləyir. Qadın nə edir? Gedir bir çobanla zina eləyir. Və çobana icazə verir ona yaxınlıq etməyə. Həmin qadın sonra hamilə qalır. Təsəvvür elə bunların çirkin yollarına. Oturub 9 ay gözləyir ki, uşaq doğulsun, sonra desin ki, bu cürə icdəndir. Batil əhli belədir, qardaşlar. Sən ona xeyir istəyirsən, tövhidə çağırırsan, Allah və Rasulunun onların üzərində olan haqqını bəyənləyirsən, Allahdan başqa kimsəyə ibadət etməyin icazəli olmadığını deyirsən, şirkin, bağışlanmaz bir günah olduğunu deyirsən, müşriklərin cəhənnəm odunda əbədi olaraq yanacağını deyirsən, Allahdan qeyrilərinə ibadətin haram olduğunu deyirsən, Allahdan qeyri bütün ibadət olunanları inkar edirsən, bütün əvvəlindən axırına qədər, bütün ibadətlərin də, həmdlərin də, şürlərin də, təriflərin də Allaha aid olduğunu deyirsən, sən onu çağırırsan cənnətə, o sənə aparmaq istəyir cəhənnəmə. Nə olub sizə? Mən sizi cənnətə dəvət edirəm, siz məni cəhənnəmə dəvət edirsiniz. Mən sizi tək, şəriki olmayan, qahhar və cabbar olan, əziz və həkim olan, rəhman və rəhim olan Allaha ibadət etməyə çağırıram. Siz məni şeytana, daşlara, qəbirlərə, pirlərə, övliyə adlandırdıqlarınıza, batil ilahlara, Allahdan qeyrilərinə, ağlı olan, düşünən, sağlam qəlbi olan bunu edərmi, qardaşım? Oturub, xət çəkir, düşünüb, nə eləyim, gedib zina eləyir, hamilə qalır və gözləyir ki, doğsun, sonra desin ki, bu cürə icdəndir. Batil əhlinin yoluna bax. Dünənki batil əhli də, bugünkü də və sabahki də eynidir. Çünki, qardaşlarım, onlara o vəsvəsəni verən eynidir. Onlara o vəsvəsəni verən eynidir. Sonra, qardaşlarım, qadından soruşduqda ki, soruşurlar ki, bu uşaq kimdəndir? Deyir ki, bu uşaq cürəyicdəndir. İnsanlar, qardaşlarım, baş vermiş hadisə, həmin qadını da tanıyırlar. Subhanallah, cürəyici də tanıyırlar. Qəribə olan bir səminə, qardaşlarım, illərlə ibadətdə olan, gözəl əxlaqda olan, dəvətdə olan, tövhiddə olan, sünnə üzərində olan bir nəfər, onu həqiqətən gözəl bir şəkildə tanıyan cəmaat, onu haqqında qıraqdan bir nəfər biri söz deyir, inanır. Deyir, subhanallah, belə imiş, subhanallah, zalim. Sən illərlə tanıdığın adam deyil bu. İllərlə tanıyırdın sən bunu. Bunlar da zinakar qadınıdan kim olduğunu bilirlər. Cüreycində bunların oturub söhbət elədiyi hədisin əvvəlində dedik. Nə idi, qardaşlarım? Məsələ haradan başlamışdı? Cüreycin nə qədər gözəl ibadət edən biri olduğu barədə danışmışdılar. Və bu zinakar qadın da demişdi ki, mən gedib onu aldadacam. Və sən kimə inanırsan? Və bunlar gəlirlər qulaq asmadan, dinləmədən, söz eşitmədən, soruşmadan cürəyici döyürlər, yerini uçurdurlar. Və o soruşur, bilmir axı məsələ nədir? Gəlib girib içəri başlayıblar döyməyə. Soruşur ki, nə olub, niyə bunu edirsiniz? Deyirlər ki, sən zina etmisən. Və deyirlər ki, bihəzihi l-bəğiyə, sən bu zinakar qadınla, yəni, qəribə bilsən mi nədir? Onun zinakar olduğunu bilirlər. Ona heç nə deməyiblər.
Heç nə demiblər adama. Aydındır, əlində uşaq gəlib, soruşurlar kimdəndir. Gəlib kişini döyürlər və qadın durub, sakit. Və həmişə, qardaşlarım, haqq əhlinə şər atanlar da belə olur. Səsləri güclü gələyir. Və digərləri batil üzərindədirlər axı bunlar da, eyni onun yolundadırlar. Onlara xoş gəlir. Haqq əhlini istəyirlər ki, alçatsınlar. Aydındır. Adamın bundan xəbəri yoxdur. Və deyirlər ki, səndən hamilə qalıb və bu uşağı dünyaya gətirib. Cüreyc deyir ki, həmin o uşaq haradadır? O uşağı gətirirlər. Və deyir ki, buraxın məni, mən bir namaz qılım. Namaz qıldıqdan sonra Allah Azza və Cəlliyə yalvarıb dua edir. Sonra uşağın yanına gəlir. Əli ilə onun qarnına vurur. Və ona deyir ki, ey uşaq, ey körpə, sənin atan kimdir? Sənin atan kimdir? Hədisin əvvəlində nə dedik? Muhammed sallallahu aleyhi ve sellem deyir ki, beşikdə körpə olarkən üç uşaq danışıb. Biri İsa aleyhisselamdır. İkinci, Cüreycin başına gələn hadisədə olan bu uşaq. Uşaq da deyir ki, fulan çobandır mənim atam. Mənim atam fulan çobandır. İnsanlar Cüreyci yanına gedərək onu qucaqlayıb öpürlər. Üst başını təmizləyirlər və üzündə başında olan qanı silirlər. Və deyirlər ki, sənin üçün qızıldan bir ibadət yeri tikək. Yeri də uçurdublar axı. Deyir ki, qızıldan ehtiyac yoxdur. Necə ki, əvvəlcə palçıqdan idi, indi də o şəkildə onu geri qaytarın. Sonra isə o öz ibadətinə qayıdır. Sonra Allah Rəsulu, qardaşlarım, deyir ki, bir körpə uşaq anasının qucağında öz anasından süd əmərkən onun yanından ata minmiş bahalı bir geyimdə gözəl bir üstbaşı olan bir kişi keçir. Uşaq anasının qucağındadır. Anası həmin adamı görür. Yəni, varlı, zəngin adam keçir oradan. Anası onu görəndə deyir ki, ey Allahım, mənim oğlumu da bu gözəl geyinmiş, varlı, zəngin olan, gözəl mini olan kəs kimi elə. Bu üçüncü uşaqdır, qardaşlarım, danışan. Birinci İsa aleyhissalam, sonra Cüreycin hadisəsində olan uşaq, üçüncü uşaq da bu uşaqdır. Muhammed sallallahu aleyhi ve sellemin bu hədisdə danışıb dediyi körpə. Uşaq ağzını süd əmməkdən çəkir. Həmin insana baxır və deyir ki, Allahım, məni onun kimi etmə. Məni o varlı, zəngin, üzdə gözəl görkən şəxs kimi etmə. Qardaşlarım, bəzi şeylər insana gözəl görkə bilər. Məsələ zahirin gözəlliyində deyil, məsələ paltarın gözəlliyində deyil, məsələ varın, dövlətin, pulun çox olmasında deyil. Aydındır? Allah qatında ən hürmətli olan kimdir? Allah Azza və Cəllə bizə deyir, İnnə əkrəməkum indallah. Sizin Allah qatında ən hürmətli olanınız, ən hürmətli. Ətqakum, Allahdan ən çox qorxanınızdır. Paltarı ən gözəl olandır demir. Pulu ən çox olandır demir. Maşını, evi ən gözəl olandır demir. Ən gözəl yeməkləri yeyəndir demir. Deyir, Allah qatında ən hörmətli, təqvalı olandır. Allahdan ən çox qorxandır.
əmirləri yerinə yetirəndir, tovhid əhlidir, şirkdən uzaq durandır, sünnə əhlidir, bidətdən uzaq durandır. Kim ki bunları eləyir? Sonra yenidən o uşaq başlayır südənməyə. Muhammed sallallahu aleyhi ve sellem ve onu göstərir. Barmağın öz ağzına salaraq uşağın necə süd əmməsini göstərir. Sonra qardaşlarım deyir ki, həmin o ana ilə uşağın yanından bir cariyə ilə də keçirlər kölə. Onu döyürdülər. Bir quldu, ilk öncə zəngin biri keçir. Sonra isə döyülərək, söylərək bir cariyə, kölə, qul keçir. Ona deyirdilər ki, sən zinakarsan, zina etmisən, sən oğrusan, oğurluq etmisən. İttiham edirlər onu, kölədir, zəifdir. Aydındır. Bəzən belə olur, qardaşlarım, zəif biri görüldüyü zaman üzərinə bütün şərlər və böhtanlar yıxılır. Zəngin biri görüldüyü zaman isə etdiyi bəraət olur. Bir söz deyilmir. Dünən də belə idi, bugün də və belə də davam edir. Aydındır. Və o deyirdi ki, Həsbiyallahu və ni'məl vəkil. Allah mənə bəs edər, eləməmişəm bu dedikləri özü. O necə də gözəl hesab çəkəndir. Vəkil olan Allahdır. Qadın yenə də dua eləyir. Qucağında uşaq deyir ki, ey Allahım, mənim oğlumu bunun kimi etmə. Mənim oğlumu bunun kimi etmə. Uşaq yenə də süd əmməyini saxlayaraq deyir ki, Allahım, məni onun kimi et. Məni onun kimi et. Qardaşlarım, anası burada təəccüblənir. Və deyir ki, gözəl, geyimli, zəngin biri keçdiyi zaman oğlumu, ey Allahım, bunun kimi et dedim. Və sən dedin ki, Allahım, məni onun kimi etmə. Sonra bu kölə buradan keçdi. Hansı ki, onu döyürdülər. Zina etmisən deyirdilər. Oğurluq etmisən deyirdilər. Dedim ki, Allahım, oğlumu onun kimi etmə. Sən dedin ki, Allahım, məni onun kimi et. Uşaq deyir ki, həmin o varlı kişi, yer üzərində gəzən cabbar, təkəbbürlü, zalim biri idi. İnsanlara zülm edirdi. Və mən istəmədim onun kimi oğlum. Çünki zülm qiyamət günü zülmətdir. Haqlar çəkiləcək, hesablar veriləcək. Onun üçün mən dedim ki, Allahım məni onun kimi etmə. Və bu qadın ki, ona deyirdilər ki, zina etmisən, oğurluq etmisən, o qadın nə zina etmişdi, nə oğurluq etmişdi. Onu yalan yerə ittiham edirdilər. Və o yalnız Allah Azə və Cəlləni vəkil olaraq gətirirdi ki, Allah mənə bəs edər, dediyim sözlərimə də Allah şahiddir. Qardaşlarım, hədistən çıxarılan bir neçə fayda var. Onları qısa bir şəkildə bəyan edəcəm. Faydalardan birincisi, qardaşlarım, insan nafilə namazı qıldığı zaman, bu bizim bugünkü gün üçün olan məsələmizdir, insan nafilə namazı qıldığı zaman atası və ya anası onu çağırarsa, nafilə ibadətləri tərk edib onlara cavab vermək olar. Əgər insan düşünsə ki, məsələ vacibdir, aydındır, o zaman nafilə namazlardan çıxa bilər. Vacib olmayan bir məsələyə də atası və ya anası çağırırsa, istər vacib olsun, istər vacib olmasın, namazdan çıxmaq olar. Əgər fərz namazıdırsa, fərz namazında əgər düşünsün ki, vacib bir məsələdir, təxirə salına bilməz, o zaman fərz namazından belə çıxa bilərsən. Sonra isə, qardaşlarım,
insanın öz valideyninə ən gözəl bir şəkildə davranması, valideynin öz övladının üzərindəki haqlarındandır. Allah Azza ve Celle'nin razılığı və qəzəbi də valideynlərin razılığı və qəzəbinə bağlıdır. Haqq üzərində, yəni batil bir tələblər yox, haqq üzərində olan. Sonra qardaşlarım, faydalardan biri də insan gərək öz övladına pis dua etməsin, bəddua etməsin, bəddua etməkdən çəkinsin. Hətta qəzəbləndikdə belə onlara bəddua etməkdən çəkinsin. Çünki hədisdə biz gördük qardaşlarım, anası Cüreyci çağırdı, Cüreyci getmədikdə ona dedi ki, təxmini bizim şeydə desək, səni görüm, pis qadınlara tuş gələsən. Aydındır? Və elə də oldu qardaşlarım. Onun üçün təsəvvür ilə xəritə çəkildi, planlar quruldu, şər atılmaq üçün 9 ay gözlənildi, uşaq doğuldu, qadın gedib çobanla zina elədi. Sonra gəlib desin ki, Cüreycdəndir. Və bu, onun anasının bədduası idi. Sonra isə, qardaşların faydalardan biri, valideynlərin övladları üçün etdiyi duanın tez qəbul olması. Onun üçün hər bir valideyn olan qardaşlarımıza tövsiyə edir ki, uşaqlar üçün bəddua etməkdənsə xeyir dua eləyin. Allah Azza və Cəllə valideynin duasını geri çevirməz. Sonra isə faydalardan biri, insan öz övladı üçün ən gözəl duaları seçməlidir. Sonra isə qardaşların faydalardan biri, şeytanın və fəsad əhlinin, fasiqlərin, günahkarların xeyr əhlinə necə də bir düşmənçilik etmələri. Vallahi hər bir zaman üçün sən onlara xeyir istəyərsən, onlar sənə bütün yollarla sənə zərər vurmağı düşünərlər. Və bunu yadda saxlayın, fasiqlər və öz fasiqliyində həddi aşanlar və insan tanıyır, bilir, vallahi. Var sıravi insanlardan adi insandır, öz işi ilə məşğuldur. Var insan dic dayanə bilmir. Bir dincliyi yoxdur. Hələ fırlanır ki, haqq əhlinə, tövhid əhlinə, sələflərə kiməsə bir barmaq eləsin. Əli ilə gücü çatmayanda, dili ilə gücü çatmayanda, qaşı ilə eləyir. Saxlaya bilmir adam özün, subhanallah. Və vallahi, gözlərin bərəli qalacağı bir gündə, hə? O görəcək kimə düşmənçilik edirdi. Aydındır? O hər bir şeyi, haqqın haqq olduğu bir gündə, əzəmətli bir gündə hər bir şeyi görəcək. Sonra isə qardaşların faydalardan biri, gözəllik və insanın zahiri gözəlliyi həmişə, yəni yaxşı bir şey olmur. Bəzən insanı fitnələrə aparır. Necə ki, o qadın nə idi? Gözəl idi, bununla yanaşı zinakar idi. Bununla yanaşı zinakar idi. Sonra isə qardaşlarım, faydalardan biri də müsəlman olan, mömin olan şəxslərin üzərinə vacib olan məsələlərin ən böyüklərindən biri daiman haramdan uzaq durmaq. Necə ki, qardaşlarım, Cüreyc həmin qadına bir dəfə də olsun baxmadı. Çünki, qardaşlarım, baxış şeytanın, insanın qəlbinə atmış olduğu oxlardan bir oxdur. Bir baxdın mı, nəfs istəyəcək, əyaq gedəcək. Aydındır. Onun üçün, qardaşlarım, haram olan şeylərin hamısından istər bu zinə olsun, istər qeybət olsun, istər yalan olsun, harada ki, iyin hiss eləyəcəksən, qaçacaqsan oradan. Xüsusən də, qardaşlarım, möminlər haqqında, müsəlmanlar haqqında, haqq əhli haqqında, tövhid əhli haqqında, sələflər haqqında bir söz danışılacaqsa, xüsusən o möminlərin içərisində elm əhli haqqında danışılacaqsa, alimlər haqqında danışılacaqsa, uzaq durasan, vallahi. Çünki həlakin ilk qapısıdır. Xeyr əhlindən danışmaq həlakin ilk qapısıdır. Çünki sən düşmənçilik etdiyin, Allah qatında bəlkə də adı çəkilərək xatırlanan, sənin məclisindən daha gözəl və daha xeyirli bir məclisdə, mələklərin məclisində adı qeyd olunan
bir kəsdir və sən bilmirsən. Aydındır, sən kimin Allaha dost olduğunu bilmərsən. Allah Azza və Cəllə öz dostlarını, övliyaları insanların içərisində gizlədi. Sən onlardan kimin Allahın dostu olduğunu bilmərsən və düşmənçilik eləyərsən və bununla həlak olarsan. Elə bilmə ki, danışılan hər söz asandır. Sən onu az bir şey hesab edərsən, Allah qatında böyük olar. Elə bilmə ki, deyilən bir söz, danışdın, dedin, güldün, keçdi, getdi, yox, vallahi. Mələklər var, yazırlar. Hesaba çəkiləcəksən hər birindən. Sələflər, qardaşlarım, bu ümmətin sələfləri, demiş olduqları bir sözün, 40 il əvvəl demiş olduqları bir sözün, 40 il sonra hesabını çəkirdilər özlərinə. Nəsə bir iş baş verəndə deyirdilər ki, bu subhanallah mənə, 40 il bundan qabaq dediyim o sözə görə baş verdi. Bu birinci ona görə idi ki, onların təsəvvür elə 40 il ərzində demiş olduqları, etmiş olduqları xatanın sayını bilirdilər. Bilirdi ki, neçə dənə xata eləyib. Aydındır. 3 dənə səhvim var, məsələn, 40 ildə. Və deyir ki, bu ola bilsin ki, ona görədir. Yəni, 40 min xatanı oturub ələkdən keçirdə bilmirsən ki, səndə nə qədədir. Və gələn müsibətləri də fikir vermir. Başına müsibət gəlir, bəla gəlir. Hamısın qonşudan bilir, deyir, buna görədir. Aydındır. Məsələm deyirəm, həyətdə heyvan saxlayır, ölür, deyir, qonşunun gözü dəydi. Qardaşım, bəlkə sənin günahları o görə oldu. Adam özünü tərəziyə qoymur. Ya qonşunu, ya o birsin, ya bu birsin, hamını tərəziyə düzüb. Və tərəzisindən xəbəri yoxdur, düz çəkmir. Sən tərəzinin gözü işləmir. Daşlar azdır, yüngüldür. Bəlkə günahlarındır. Hamı deyir, bəlkə sehirdir, bəlkə gözdür. Heç kim demir ki, bəlkə günahlarımdır. Birinci burdan başla. Hesaba çək nəfsini, tövbə elə. Düzəlməsə sonra başqa yerdə axtararsan. Hamı başqasından axtarır. Görüm, nə ola bilər. Aydındır. Onun üçün mömin haramlardan uzaq durmalıdır. Və həmçinin deyir ki, qardaşlarım, fasiqlərin bir müsəlmana zərər vurmaq üçün qurmuş olduğu hilələr uzun vaxt çəkə bilər. Necə ki, bir qadın qeyd etdiyimiz kimi oturub gözləyirdi. Sonra qardaşlarım, bu məsələdə dedik ki, Cüreyci gəldilər və həmin başladılar döyməyə və yerini uçurtdular. Amma bir xəbər gəldiyi zaman onu aydınlaşdırmaq, araşdırmaq, soruşmaq bu vacibdir. Hə, gedib o günah eləyəndən soruşmayasın, eləmirsən, o sənə deməyəcək. Allah Azza və Cəllə bizə, qardaşlarım, gedin günah edəndən soruşun demir ayədə. Sizə bir fasiq xəbər gətirdiyi zaman onu araşdırın deyir. Bu ayədən çıxan nədir? Bir sadiq, doğru danışan, hə? Xəbərlərində, sözlərində, ibadətlərində, əxlaqında yanlış olmayan biri sizə söz dediyi zaman onu qəbul edirsən, inanırsan. Yoxsa bir qardaşa bir məsələ deyəndə ki, qardaşım, bu bidət əhlidir. Oturma onunla, məclisini tərk et. Dinivə zərər vuracaq, əqidəvi yaralayacaq. Deyir, deyən gedim, soruşum. Qardaşım, hansı günah edən öz günahını etiraf edib ki, hansı bidətçi etdiyin dediyin zaman, mən bidətçiyəm deyib ki, bütün bidət əhlinə bax, rafizidən tutmuş, sufisinəçən, əşarisindən tutmuş, maturudisinəçən, hətta kafir quranilərə qədər, hədis inkarçılarına qədər sənə oturub söhbət eləyəndə dəlil gətirir. Rafizi hədistən dəlil gətirir, ayədən dəlil gətirir. Sən onun batil əhli olduğunu ona isbat eləyə bilmirsən. Aydındır. Məsələ nədir? Xəbəri sənə, elmdən xəbəri olan deyirsə, haqq əhli olan deyirsə, elm əhli deyirsə, qəbul edirsən, əlhamdülillah, hüccət və bəyanla sözsüz ki. Aydındır.
Burada olan kardeşlerim, her hansısa bir kardeşin hakkında sana bir haber geldiği zaman, ilk önce bu kardeşin bunu etmezdi. Aydındı. Onlarla o günaha düşmekten kork. Eğer sen xüsusən de onu tanıyırsansa, salih kardeşimizdir, güzel kardeşimizdir. En birinci, en güzel zende olacaksan. Elinde sigaret gördüğün zaman, ola bilsin ki kimdense alıp, vaxt edip bölə bilmeyip. Ha, yox, sonra beyan olarsa ki sigaret çekir, ged nesiyet elə. Ged özünə nesiyet elə, de yine ona, başa sal. Birinden diğerine haber aparma. Sen haberi verme ile neyi elde edin? Biz demirik ki, kardeşler, nesiyet edemeyin. Bir kəs bir günah eləyirsə, xata üzərindədirsə, əlbəttə ki, tövsiyə eləyəcəksən. Burada məsələ nədir? Bir qövmə onlarda olmayan bir şeyə görə zərər vurmamaq üçün məsələlər aydın olmalıdır. Məsələlər aydın olmalıdır. Sonra isə qardaşlarım, bu hədisdə faydalardan biri Allah Azza ve Celle çətinə düşənin duasını qəbul edir. Ən gözəl və ən böyük faydalardandır vallahi. Sən bilirsən ki, çətinə düşəndə sənin, sənə kömək edə biləcək, yardım edə biləcək Rəbbim var. Bu nə gözəl bir şeydir vallahi. Mənim Rəbbim var, məni bütün bəlalardan xilas edə biləcək. Hətta beşikdə körpəni danışdıra bilən Rəbbim var mənim. Körpə danışdı, subhanallah. Çətinə düşəndə daşa gedir, qəbrə gedir, pirə gedir. Və ya çətinlik gəldiyi zaman ilk öncə ağlına gələn özü kimi ətdən qandan olan biri olur. Aydındır, biri dayısını axtarır, biri əmisini axtarır. Birinci məsələ o demədi ki, qardaş sən mən tanımırsan, mən falan kəsəm axı. Birinci Allah Azza ve Celle yetti. Zürez neyinədi? Döydülər, söylədilər, dedi, bir dən bıraxın mən namaz qılam. Allaha dua elədi, yalvardı Rəbbimə. Və Allah Azza ve Celle de, qardaşlarım, ona kömək elədi, uşağı danışdırdı. Allah Azza ve Celle Nəml surəsinin 62-ci ayəsində deyir, Əmmən yücibul muddarra idə da'a və yəkşifussu. Darda olanın darda olduğu zaman onun duasına cavab verən və onu bəladan qurtaran kimdir? Pisliyi ondan qaldıran kimdir? Burada qardaşlarım, bax, məsələyə bax, Allahın rəhmətinin genişliyinə bax. Allah Azza ve Celle burada darda olan müsəlman demir. Çünki hətta o kafir belə Allahın quludur. Əgər darda olsa, Allaha yalvarsa, Allah ona belə kömək eləyəcək. Necə ki, müşriklər dənizdə olduqları zaman, küləşlər sağdan və soldan vurub gəmini silkələdiyi zaman, tək Allaha dua eləyirdilər, Allah onları qurtarırdı. Və bunlar kənara çıxan da başlayırlar yenə Allaha şirk qoşmağa. Haradaydı sizin o bütlər? Çünki bilirdilər ki, vallahi, heç biri fayda verə bilən deyil. Və Allah Azza ve Celle, qardaşlarım, bütün qullarına rəhimlidir. Və xüsusən sən, tək Allaha ibadət eləyən tövhid əhli, bütün qəlbünlə və ixlasınla Allaha qayıtsın. Allah Azza ve Celle səni bütün çətinlikdən qurtarar. Səni bütün çətinlikdən qurtarar. Sonra isə, qardaşlarım, faydalardan biri, Əhlüsünnə və Cəma deyir ki, Əhlüsünnə övliyaların kəramətini inkar etmir. Həqiqi övliyaların, həqiqi övliyaların, salih övliyaların kəraməti var. Necə ki, Allah Azza ve Celle bu uşağı beşikdə danışdırdı. Biz qardaşlarım, tacirlər var, özünə övliya deyən tacirlər, 3 manatlıqlar, 20 qəpiliklər, 1 manatlıqlar. Aydındır, 1 manat ver, övliya da əlin çəkir. 20 qəpik ver, əlin çəkir. Övliya, qardaşlarım, övliya, kim Allahın övliyatısa, o elan eləmir buna. Sən övliyanı tanımırsan, yəni, yoxdur elə bir şey. Kim desə ki, mən övliyayam, bil ki, o övliyadır doğrudan, lakin şeytanın övliyasıdır. Rahmanın övliyası deyil.
Rahmanın övliyasıyla şeytanın övliyası arasında fərq var. Bugün ibadet olunanların ekseriyeti, hamısı yok. Çünkü öyle övliyalar var ki, həqiqətən haqq olarak onlar istemiyorlar. Lakin ekseriyeti kim ki özünə çağırır, özünə ibadete çağırır, şeytanın velisi ve övliyalarıdır. Tağutdular. Allah'tan qeyri ibadet olunandılar ve her birine küfr edirik biz. Allah'tan qeyri ibadet olunan her ne varsa, her kim varsa, her kim çağırırsa, her kim razıdırsa, her birine küfr edirik biz. Tək Allah'a iman etdi ve ondan başka ibadet olunan her bir şeye küfr etdi. Allah da buna şahiddir. Ve biz övliyaların kerametini inkar eləmirik, var. Lakin sən o da ölsən. Eğer deyirsən isə ki, mən övliyayam. Aydınlı kardeşlerim. Ve həmçinin kardeşlerim faydalardan biri de Allah'tan qorxmaq insanı çətinlikdən qurtarar. Necə ki Allah Azze ve Celle Talaq surəsinin 2-ci ayəsində deyir: وَمَنْ يَتَّقِ اللَّهَ يَجْعَلْ لَهُ مَخْرَجًا. Kim Allah'tan qorxarsa Allah ona mütləq bir çıxış yolu verəcək. Yəni harama getmə. Allah'tan qorx. Fəvallahi Allah Azze ve Celle sənə çıxış yolu verəcək. Sonra isə qardaşlarım, faydalardan biri də dünyanın ləzzətlərindən, dünyanın gözəlliklərindən onu tərk etmək mömini fitnələrdən qoruyur. Necə ki, Cüreycə dedilər ki, sənin üçün qızıldan bir yer tikək, o daha çox azmağından qoxdu. Dedi, mənim üçün palçıqdan düşün, mənim üçün belə də rahatdır. Mənim üçün belə də rahatdır. Ben sizin kardeşlerim, bir insanın salih olması insanlara onun hakkında həddi aşmağa aparır. Onun için insanlara Allah'a ibadeti, tevhidi, hakkıyla Allah'a şirk koşmadan ibadet etmeyi öğretmek vacibdir. Çünkü salih insan gördüğü zaman adamlar neyinler? Başlayırlar onun ibadet ettiği Allah'a yok, onun özüne ibadet etmeye. Subhanallah. Allah Azze ve Celle'den istəyirəm ki, kardeşlerim, bu eşitliklerimizi bizim için faydalı etsin. Allah Azze ve Celle bizi yalnız ona ibadet eden ve ibadetlerinde ona hiçbir şey şerik koşmayanlardan etsin. Fitneden, fitne ehlinden, Müslümanlara, tevhid ehline, şer isteyenlerden Allah Azze ve Celle bizleri korusun ve onların şerinden ve fitnesinden uzaq etsin. Etmək istədiyim və danışmaq istədiyim hədis və onda olan faydalar bu qədər. Allah Azze ve Celle hər birimizi eşidib fayda alanlardan etsin. Və sallallahu aleyhi nəbiyyina Muhammed və alə əlihi və sahbihi və səlləm.